Bu ağız suvandıran glütensiz ləzzətə baxın. Onu mükəmməl edən tək bir şey deyil, bir çox şeydir. Görürsünüz. Çünki bu sevinc mənbəyi olan qidalar, Fabrizio'nun torpağına olan sevgisi, diqqətli nəzarəti və bütün fermerlərimizin əllərindən gələnin ən yaxşısı ilə hazırlanmışdır. Zəhmət, göz yaşları və böyük bir sevgi ilə. Bu mükəmməl toxum bütün mükəmməlliyi ilə Loraya çatdırıldı. Ən gözəl arzularla və pıçıltılarla. Sən və mən dünyanı dəyişəcəyik. Bu, zəhmətkeş barmaqların və güclü biləklərin toxunuşu və əməyi ilə yoğrulur. Ən böyük, wow! Və ən dərin səssizliklə. Bu ağız suvandıran glütensiz ləzzətə baxın. Bu dadlı, kiçik möcüzənin içində mükəmməllik var. Çünki içimizdəki yaxşılıqla hazırlanmışdır.